Doğru Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən aprelin 21-nə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda havanın dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə yağış yağacaq. Axşam saatlarında şimal-qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 9-13, gündüz 14-19 dərəcə olacaq. Atmosfer təzyiqi 757 mm civə sütununa enəcək. Azərbaycanın şimal və qərb rayonlarında bəzi ərazilərdə intensiv yağış yağacaq. Dolu düşəcəyi, şimşək çağacağı ehtimalı var. Dağlıq ərazilərdə qar yağacaq. Bəzi yerlərdə duman gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 8-12, gündüz 17-22 dərəcə təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi gözlənilən güclü yağıntı və küləklə əlaqədar vətəndaşları, xüsusən də sürücüləri son dərəcə ehtiyatlı olmağa çağırır.